sallallahu aleyhi ve alihi ve sellem ve ala ehli beytihi tayyibin tahirin el ma'sumin el muntecebin el muntehebin ve la'natullahi ala a'daihim ecmein min el an ila kıyami yevmiddin. Amma ba'd, fe bismillahi ve billah ve bi zikri veliyyillah, Allahumme kun li veliyyike el hüccet ibnil hasan salavatuka aleyhi ve ala abaih fi hadhihi sa'ati ve fi kulli sa'ah veliyyen ve hafizen ve qaiden ve nasiren ve delilen ve aynen hatta tuskinahu ardaka tav'an ve tumetta'ahu fiha tavila. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Mühterem müminler, müntezir olmağın özel hususiyetleri var. Mövzum bu hususiyetleri danışmak değil, çünkü bu barədə bir qədər başqa-başqa məclislərdə, başqa-başqa vaxtlarda müəyyən miqdar, belə bilirəm, bir neçə dəfə danışmışıq. Yəni, bu xüsusiyyətlər haqqında deyil söhbətimiz. Söz budur, müntəzir olmaq dinin ən özəl sahələrindəndir. O qədər önəmli və qaydalara sahib bir məsələdir ki, dinimizin bu sahəsi artıq özü bir xüsusi mədəniyyətə çevrilib. Diqqətli olmasaq, mən mətləbi sizə çatdıra bilməyəcəyəm. Müntəzir olmaq, intizarını çəkmək dinimizin xüsusi mədəniyyətidir. İntizar mədəniyyəti deyilir buna. Biz təkcə Qurana müraciət eləsək ki, bir dənə Qurana baxsaq, görürük ki, neçə dəfə qeyb dövrü olub. Qurana baxsaq, keçmiş peyğəmbərlərin dövründə neçə dəfə qeyb dövrü olub. Müxtəlif dövrlərdə müxtəlif höccətlərin qeybi olub. Bunu Quran bəyan edir, bunu Quran göstərir, bildirir. Misal olaraq, Həzrəti Yunus, Həzrəti Musa, Həzrəti Yusif əleyhimussalamların qeyb dövrünü misal çəkmək olar ki, Quran-ı Kərim bu barədə sərahətən aşkar formada danışıb. İnşallah mənə yaxşı qulaq asırsan. Bu peyğəmbərlərin intizarını çəkmək xüsusunda yerinə yetirilmiş işlərə baxdıqda görürük ki, intizar özü bir mədəniyyətdir. İntizar, gözləmək, intizarını çəkmək, intizar yəni gözləmək, ayrılığın intizarını çəkmək ki, o ayrılığın sonu vüsalla bitməlidir, qovuşma ilə bitməlidir. Bu özü bir nədir? Mədəniyyətdir. Bu mədəniyyət hər əsrdə olub və davamiyyətli şəkildə İslam ümmətinə də gəlib çatıb. Hər əsrdə olub, hər əsrdə. Elə bilməyin də, yəni bu ümmətin, yəni bu dövrün mövzusudur. Təsadüfi deyil ki, İslam peyğəmbəri buyurub ki, görün peyğəmbər nə buyurub? Buyurub, yəkunu fi hazihil ümməti kulləma yəkunu fil ümməmi salifə həzvun nə'li bin nə'li. Peyğəmbər buyurur ki, bu ümmətdə baş verən şeylər keçmiş ümmətlərdə baş vermiş şeylərdir. Keçmiş ümmətlərdə baş verən hər bir şey bu ümmətdə də addım ba addım bir-birini izləmək formasında baş verəcək. Yəni keçmiş ümmətlərdə nə olubsa mənim də ümmətimdə o şeylər olacaq. Əgər keçmiş ümmətlərdə qeyb məsələsi olubsa demək, mənim də ümmətimdə qeyb məsələsi olacaq. Keçmiş ümmətlərdə rəcət olubsa, demək, mənim ümmətimdə də rəcət olacaq, geri qayıdış. Bunun haqqında ayə var da Quranda. Neçə min insanın dirilməsi məsələsi var, Üzeyr əleyhissalamın dirilməsi məsələsi var, Musa əleyhissalamın 70 nəfər ölmüş şəxsin dirilməsi məsələsi var. Yəni, Peyğəmbər buyurur ki, keçmiş ümmətlərdə nə olubsa, nə baş veribsə, mənim də ümmətimdə olan hamısı baş verəcək. Qeyb olub keçmiş ümmətlərdə olub. Demək, mənim də ümmətimdə olacaq. Yenə də təsadüfi bir deyil. Yəni, təsadüfi bir şey deyil ki, Peyğəmbər buyurur ki, əfdalul ibadəti intizarul fərəc. İbadətlərin ən üstünü fərəcin intizarında olmaqdır. Yəni, bu bir mədəniyyətdir. Bütün dövrlərdə təkrarlanıb. Və buyurur ki, ibadətlərin ən üstünü fərəcin intizarında olmaqdır. İntizar əgər bütün əməllərin
ən üstünüdürsə, ay gözəl insanlar, bu o deməkdir ki, bu sadə bir dəstigah deyil və dinin ən özəl bir sahəsidir. Həzrəti Yaqub əleyhissalatu vəsalam 20 il, ya 30 il və ya 40 il. Rəqəmlər müxtəlifdir. 20 il, 30 il, 40 il intizar ilə imtihan olunub. İntizarla imtihan olunub. Yəni, oğlu Həzrəti Yusufin ayrılığında onun intizarı ilə imtihan olunub. Ki, qeyb olub Həzrəti Yusuf əleyhissalam, Həzrəti Yaqubun gözündən. Baxıb görürük ki, Həzrəti Yaqub əleyhissalam bu intizarın haqqını əda edib. Ona görə deyirəm, bayaqdan mədəniyyətdir intizar. Digər peyğəmbərlərin də dövründə onların intizarını çəkənlər o intizarın haqqını əda ediblər. Bu ayrılığa görə Həzrəti Yaqub əleyhissalam illərlə gözyaşı töküb. Oğul ayrılığı söhbəti deyil. Allahın höccəti qeybə çəkilib. Allahın höccəti qeyb olub Yaqub əleyhissalama. Biraz düşünsək, görəcəyik bu qeybdir. İndi birazdan məlum olacaq bizə. Elə müntəzir olub ki, Həzrəti Yaqub, yəni bu mədəniyyətə elə yiyələnib ki, bu yolda ağlamaqdan gözünün nurunu itirib. Gözünün nurunu itirib. Quran nə buyurur? Ağlamaqdan həlak olacaqdı ifadəsi işlədib Həzrəti Yaqub üçün. Diqqətlə baxın intizar mədəniyyətinə. Necə müntəzir olmaq lazımdırsa, Həzrəti Yaqub əleyhissalam bunu yerinə yetirib. Necə intizar, necə müntəzir olmaq lazımdır. Bu müddət ərzində həmişə Həzrəti Yusuf əleyhissalamı zikr edib. Qulaq asırsan, bax intizarına bir bax Həzrəti Yaqubun. Bu müddət ərzində heç olub ki, ya Həzrəti Yusuf Yaqubun dilindən düşsün. Bax. Gərək bu cür olsun ki, İmam-ı Zəman Əcəlallah Ta'ala Fələcəhü Şərif bu intizar, bu qeyb dövründə insanların dilindən düşməsin. Gör, intizarı necə yaşayır? Gecə gündüz itirdiyi əzizinin adı, yadı, zikri dilindən düşməyib Həzrəti Yaqubun. Hər yerdən onun barədə bir xəbər istəyir, eşitsin. Bütün ömrü bu olub ki, o müddət ərzində ki, görəsən, hardan bir xəbər gələcək ki, Yusifdən bir xəbər gəlsin mənə. Hər an qulağı, gözü yolda olub, qulağı səsli olub ki, ondan bir xəbər gəlsin. Ondan bir xəbər yetişsin ona. Heç vaxt ümidini itilməyib ki, bir gün bu ayrılıq bitəcək. Allah icazə verməyib bilsin də, çox məngər məsafəsi var idi Həzrəti Yaqubla Yusifin arasında. Kilometrlər belə çox idi bəyəm. O Fələstində, bu da Misirdə. Allah istəmir ki, Həzrəti Yusufin yerin Həzrəti Yaqub bilsin. İmtihan edir onu. Qeyb eləyib onunla. Buna əmin idi ki, o sağdı. Sadəcə o qeybdədir və arada ayrılıq bir pərdəsi var. Buna əmin idi. Bu intizar müddətində ona nə qədər tənələr vurublar. Nə qədər tənələr vurublar. Bəs də ağladın, day o yoxdur. İndi də var bu tənələr. O gəlməyəcək. Nə qədər tənələr vurublar ona Həzrəti Yaqub əleyhissalama. Bəsdir bu qədər gözyaşı tökdün, o yoxdur artıq, o gəlməyəcək, bəsdir onun fikrinə düşdün. Ha? Lakin Həzrəti Yaqub bir an, bir saniyə belə şəkkə düşmürdü ki, o gələcək və ümidini kəsmirdi. Bilirdi ki, o bir gün gələcək. Çünki bilirdi bu qeybin ən əsas səbəbi bir imtihandır. Yusuf əleyhissalamın Yaqubdan uzaq düşməsinin ən əsas səbəbi, səbəblərindən biri nə idi? İmtihan idi. Həzrəti Yaqub üçün imtihan idi. Necə ki, İmam Zaman Əcəlallah Ta'ala Fələcəhu Şərifin də qeybə çəkilməsinin ən əsas səbəblərindən biri nədir? İmtihandır. Təbii ki, mütləq səbəbin nə olduğunu bilmirik. Bu barədə danışmışıq da, düzdür. Mütləq səbəb nədir Həzrətin qeybə çəkilməsinə? Bunu Əhl-i Beyt əleyhissalam bizə açmayıb. Və İmam Sadiq əleyhissalam buyurur ki, icazə yoxdur bizə bunu sizə deməyə. Bu hədisi oxumuşam huzurumuza. Amma əsas səbəblərindən biri, yenə imamların öz sözündən götürmüşük ki, əsas səbəblərdən biri, imamın qeybə çəkilməsinin səbəblərindən biri imtihandır. Nə qədər ələnir insanlar bu qeyb dövründə, nə qədər insanlar ələnirlər. Nəhayət, iş o yerə çatdı ki, fərəcin yaxınlığını hiss eləməyə başladı Həzrəti Yaqub. Bir dən qəşən qulağız. Fərəcin yaxınlaşdığını hiss eləməyə başladı. Nəhayət oğlanlarını yanına çağırdı. Quran ayəsidir ha.
Dedi, ey oğullarım, Yusif'dən və qardaşından xəbər tutmaq üçün yola düşün. Ayəyə diqqət elə. Yusif'dən və qardaşından xəbər tutmaq üçün yola düşün. Binyamin Yusif Aleyhisselamın yanındaydı, düzdür. Məgər qardaşlar bilirdi o Yusif'di? Yox, bilmirdi. Məgər Yaqub bilirdi o Yusif'di? Yaqub Aleyhisselam da bilmirdi. Ama ifadədə nə deyir? Deyir ki, ey oğullarım, Yusif'dən və qardaşından xəbər tutmaq üçün yola düşün. Allahın rəhmətindən ümidinizi üzməyin. Çünki Allahın rəhmətindən yalnız kafir olanlar ümidlərini kəsərlər. Yusuf suresi ayə 87. Burada çox xüsusi bir nöqtə var. Hansı ki, mənə qulaq as, hansı ki o nöqtə intizar mövzusundan sonra yaranır. Xüsusi bir nöqtə, bu nöqtə. Nədir o məsələ, nədir o, o xüsusi nöqtə? İntizarında olduğun şəxsin varlığın və fərəcin hiss etmək. Varlığın və fərəcin hiss etmək. Bu nə zaman baş verir? Mərhum Əyyaşi, təfsiri Əyyaşidə öz təfsirində buyurur. Həzrəti Yaqub intizar və ayrılıq yanğısın kamil şəkildə dadandan sonra bu hissiyyata düşdü. Ayrılıq yanğısın qəmin kamil şəkildə dərk eləyəndən sonra bu hissiyyata düşdü. Fərəcin yaxınlığını hiss eləməyə başladı. Hiss elədi ki, Yusifdən bugün sabah xəbər gələcək. Buna gəldi çatdı. Oğlanlar Misirdədir. Tək qalıb. Heç oğlanların hamısı Misirdədir. Gediblər Binyaminin dalıca və Yusifin dalıca. Əlbəttə onlar Yusifin dalıca getməyiblər. Binyamini gətirməyə gediblər. Amma Yaqub Əleyhisselamı o adla göndərib. Gedib Yusifi tapın. Yaqub Əleyhisselamda bu hiss yarandıqdan sonra Mütəal Allah Həzrəti Yusiflə Həzrəti Yusifə diqqət edin. Bu hiss yaranandan sonra Allah Həzrəti Yusifə özünü tanıtdırmaq əmrini verdi. Dedi, indi vaxt çatıb. Yaqub sənin intizarında sənin qeybivin sona çatması mövzusunda sənin fərəcivin yaxınlaşması mövzusunda ən kamil formada da yandı kül oldu. Vaxt çatıb. Artıq özü bildir. Yenə deyirəm, çox uzaqda deyildi. Misirdə idi. Bunlar hamısı qeybin əlamətlərdir. Qeybdə olmasın əlamətlərdir. Bir də misal çəkirəm sizə. Yaqub əleyhissalamın yanından Yusifi apardılar, atdılar Kənanda, elə o şəhərdə, quyunun içinə. Bilirsiniz də, Kənanda atdılar, Fələstində atdılar, quyunun içinə. Yatma. Yaqub peyğəmbər onun yerini bilmədi, tanımadı. Bilmədi oradadır. Amma Yusif peyğəmbərin köynəyi Misirdən çıxanda artıq Həzrəti Yaqub hiss eləyirdi. Həzrəti Yaqub əleyhissalama deyirlər ki, sənin burnunun ucundaydı, Kənandaydı. Quyudaydı, yerin bilmədin. Misirdən köynək çıxanda artıq bilirdin gəlir. Nə dedi? Dedi, Allah istəmirdi. Allah onu məndən qeybə çəkmişdi. Allah istəmirdi mən bilim. Təsəvvür edin, Həzrəti Yaqub da sağdı, Həzrəti Yusuf əleyhissalam da sağdı. Həzrəti Yusuf, Həzrəti Yaqubun harada olduğunu bilir, amma Həzrəti Yaqub əleyhissalam Yusufun hansı məkanda olduğunu bilmir. Necə ki İmam Zaman Əcəlallah Teala Fərəcəhu Şərif bizim hamımızın, bir-birimizin hamımızın harada necə nəcər olduğunu bilir. Amma biz onun harada necə nəcər olduğundan bir damcı da olsun belə xəbərimiz yoxdur. Çünki qeybdə odur. Necə ki qeybdə Yusif idi. Allah ona aşkar eləmişdi Həzrəti Yaqubun halını. Eyni zamanda da imamımıza. Qardaşları Həzrəti Yusif əleyhissalamı görür, amma onu tanımırlar. Fikriniz elə bil burada deyil ha. Görürlər, amma tanımırlar.
Kemalüddin'de oxumusuz. Mikyalül Mekalim'də daha yaxşı gəlib. İmam Zaman Əcəlallah Ta'ala Fələcəhü Şərifin Həzrəti Yusif'lə oxşarlığı. Qardaşları onu görürdü, tanımırdı. Amma o, qardaşlarını tanıyırdı. Yəni, bu aləmdə hamı onu görür, tanımır. Amma o, hər kəsi bilir, tanıyır. Hər kəs də onu görür. Amma tanımır. Ona görə ki, Həzrəti Yusifə yerini bəlli etməyə və özünü tanıtdırmağa Allah icazə verməmişdi. O tanıyırdı, amma onlar tanımırdılar. Buna xatir ki, Həzrəti Yaqub əleyhissalam intizar mədəniyyətin kamil şəkildə yaşasın. İş o yerə çatdı ki, Fərəcin ilk müjdəsi üzü Həzrəti Yusifə tərəf yollanmağa başladı. Həzrəti Yaquba tərəf yollandı. İlk müjdəsi. İlk bəşarət bu oldu ki, Həzrəti Yaqubun gözünün nuru geri qayıtdı. Nəyin vasitəsi ilə? Həzrəti Yusif əleyhissalatı və salamın köynəyinin vasitəsi ilə. Hədislərdə qeyd olunub o köynək ki, Həzrəti Yaqubun gözlərini açdı. O köynək behiştdən gəlmişdi. Kimə gəlmişdi möminlər? O köynək behiştdən Həzrəti Yusif əleyhissalamın atasının babası Həzrəti İbrahim əleyhissalatı və salam üçün gəlmişdi. Hansı ki, Həzrəti İbrahim əleyhissalamı ota atanda, odun içinə atanda, o köynək onun əynində idi. Həzrəti İbrahim əleyhissalamın odda yanmamasının səbəblərindən biri də o köynək idi. Həmin o köynək idi. O köynək Həzrəti İbrahimdən Həzrəti İshaqa, İshaqdan Həzrəti Yaquba, Həzrəti Yaqubdan da Həzrəti Yusif əleyhissalama keçmişdi. O köynəyin xüsusiyyəti buydu ki, hər kə, yalnız peyğəmbərlərin əynin olurdu. Peyğəmbər də balaca da olsaydı, onun geyinsəydi onun əynin olurdu, böyük də olsaydı peyğəmbər, geyinsəydi onun əynin olurdu. Necə ki, Həzrəti Yusif əleyhissalam balacaydı, qardaşları gəldilər, atasına dedilər ki, icazə ver, gedək oyla oynamağa. Yaqub əleyhissalam o köynəyi giyindirdi Həzrəti Yusifin əyninə. Həmən o köynəyi giyindirdi Yusif əleyhissalamın əyninə. İmam Sadiq əleyhissalatü vesselam buyurur, o köynək peyğəmbərlərin əmanətidir, sonuncu peyğəmbərə çatıb, o Əli əleyhissalama verib və silsilə ilə hal-hazırda İmam Zaman Əcəlallah Ta'ala Fərəcəhü Şərifdədir, həmin köynək. İmam Hüseyn əleyhissalatü vesselam Kərbəlada olanda o köynək onun əynində olub. Şeyx Vəhid Xorasani buyurur ki, İmam Zaman ağa həmin o köynəyi qoyub gözünün qabağına hər gün baxır ağlayır. Həmən o köynək ki, İmam Hüseyn əleyhissalamın əynində idi. Həmən o köynəkdir. Ki, hər gün baxır ona gözyaşı tökür. Dəyərli möminlər, Həzrəti Yaqubdan intizar mədəniyyətin öz vücudumuza aşılamağımız labüddür və vacibdir, lazımdır. Bu minvanla, bax ona baxıb, o necə intizar yaşayıb, bu minvanla Həzrəti Zəhranın Yusifinin intizarında olmalıyıq. Həzrəti Zəhranın Yusifi, o, indi da söz belə gəlib, belə deyirəm, ərz edirəm qulluğuza, o Yusif ki, cəmalı o qədər möhtəşəm və ehtişamlı idi, o qədər qəşəng yüzlü idi, gözəl yüzlü idi, o Yusif aşiqdir bu Həzrəti Yusifin bir telinə, bir telinə aşiqdir və Allaha dua eləyəndə deyir, məni ona qoş. Əl-həqnə bir salihin, məni salihlərə qoş, o salihlərdən biridir. İmam Məhdi Əcəlallahu Ta'ala Fələcəhü Şərifdir. Heç nə demirəm. Sadəcə və sadəcə onu hər gün çox-çox, çoxlu-çoxlu yada salsaq, o istiqamətdə olan qapı üzümüzə açılar. Damcı-damcı düşər, ha, damcı düşər daşın üstünə. Hamınız görmüsünüz. Axır neyini yər? O daşı dələr. O var o daşı, keçər o yana. Onu zikr etmək bir iksirdir. Tökürsən hər gün bir damcı ürəyvə. Onu yada salmaq bir iksirdir. Pastı bir ürəyə o iksirdən. Gündə elə hər gün onu yada salmaq budur ki, ondan bir damcı tökürsən o pastı ürəyə. Ha yavaş yavaş, ha yavaş yavaş. Təmiz pasını təmizləyər, eləyər ürəyi. Tərtəmiz, şəffaf, pak eləyər. Və o intizar xüsusiyyəti ki var müntəzirlərə məxsusdur, ona insan yiyələnər. Bu mədəniyyət gözyaşı, nalə, qəm
və ürək yanğısı tələb edir. Bu mədəniyyət, bu intizar mədəniyyəti. Şeyx Sədiqun bəyanı budur. Görün, nə deyir? Deyir, hədislərə əsasən, bu Şeyx Sədiqun öz fikridir, öz sözüdür, amma istinadını götürüb hardan? Hədislərdən. Deyir, hədislərə əsasən, o həzrət hər il həc mərasimində iştirak edir, həcilərin duasına amin deyir, hacıları görür və tanıyır, lakin hacılar onu tanımırlar. Bax, Şeyx Sədiq rəhmətli demir, hacılar onu görmürlər. Deyir, tanımırlar. Hacılar onu tanımırlar. Bir dənə salavat dinən Peyğəmbərə. Allahümme səllələ bir mühtəşəm mətləb ərz eləyirəm hüzuruma. Allah Taala hər bir arzusunda olana həc ziyarətin qismət eləsin inşallah. Deyəcəyim bu mətləb Quranın məntiqidir, Quranın danışığıdır. Şəxsən özüm kef elədim bu ayəni oxuyanda. Oxumuşam, əvvəllər də oxumuşam. Amma bir alim məsələn bunu göstərsə orada, bir hədis çıxsa qarşıva, gecə gündüz oturub fikirləsin, bəlkə ağlıva gəlməz, amma imamlar demişəm də, Quranın müfəssirləri imamdır, elə mətləblər açırlar, elə sözlər açırlar, deyirsən ki, bunun bu mənası buymuş. Həqiqətən Quran dəryadır da. Xahiş edirəm, bir dənə qəşəyin diqqət elə. Mən bilmirəm, o özüm başa düşdüyümü sizə ötürə biləcəyəm yoxsa yox. Həc surəsi ayə 27. Həc 27. Allah Taala Həzrət İbrahimə buyurur. Fəəzzin finnası bilhəcci insanları həc ziyarətinə çağır. Bilirsiniz də Kəbəni tikdi, Kəbəni təmir elədi. Kəbəni təmir edəndən sonra Allah ona dedi, qalx hündür bir yerə, səsdə. Bunu yada salım sizin üçün. Səsdə insanları. İnsanlar ruhlar aləmindədir ya, neçə milyon insan, neçə milyon keçəcək üstündən. Sənin bu səsini eşidib, kim dedi ləbbək, o həccə gələcək. Həccə gələcək. Hətta ruhlar aləmində olanlar belə. İndi ayəyə bax, deyir, və əzzin finnası bil həcci. Bax, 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 bax. Ardına bax, indi ardında bir dənə kəlmə var ardında. Çağır insanları həccə yətukə. Gəlib səni ziyarət eləsinlər. Dikət elədin. Salavat. Çox aydın bir məsələdən. Deyilən salavat. Allahümme səllə alə Muhammed, ali Muhammed. Çağır insanları həccə, gəlib səni ziyarət eləsinlər. Bax, belə ola bilərdi. Ayə, bax, belə ola bilərdi. İbrahim belə deyə bilərdi. Əzzin finnası bil həcci yətunə hu. Hu onu, gəlib onu ziyarət eləsinlər, onun yanına gəlsinlər. Çağır insanları, həccə gəlsinlər sənin yanına. Həc var, bugün həc var. Var da həc, İbrahim hanı. Hanı Həzrəti İbrahim? Bugün həc var da, bugün həc mövcuddur, vacibdir. Davam edir, daha müəyyən vaxta qədər olacaq. Və İbrahim hanı, yanıva gəlsinlər deyir. Çağır insanları həccə, insanları həccə çağır, amma sənin yanıva gəlsinlər. Bugün həcc var, lakin İbrahim var. Allah buyurur ki, həccə elan elə, insanlar sənin yanıva gəlsinlər. Yəni, Kəbə sadəcə bir vasitədir, əsas Allahın höccətinin yanına gəlmək lazımdır. Allahın höccətinin yanına gəlmək lazımdır. Bugün Həzrət İbrahim əleyhissalam sağ deyil. Lakin onun bir dənə övladı var və sağdır. Və Allahın bugün yerizində yek höccətidir. Tək höccət odur. Həc vasitədir. Gələk gedəndə onun yanına gedəsən, onu qəst eləyəsən, onun ziyarətinə gedəsən. Onu qəst eləyəsən. Necə ki İmam Sadiq əleyhissalam başqa-başqa hədislərdə və neçə dənə hədislərdə buyurur ki, həc bizlə tamamlanır. Hər kim gedə həcci ziyarət edir, bizi ziyarət eləməyə onun həcci naqisdir. Mən nə qədər həccə gedənlərə, indi ümrəyə gedirlər, ha,
o dəstə rəhbərlərindən indi kimi əl kimi çatır deyirəm. Deyirəm birinci Məhkəyə gedin, sonra Mədinəyə gedin. Gedin Əhl-i Beytlə bitirin ziyarəti. Birinci Mədinəyə gedirlər axılar, sonra gedirlər Məkkəyə. Deyirəm birinci Məhkəyə gedin, sonra gəlin Mədinəyə. Gəlin dörd imamı ziyarət edin, peyğəmbəri ziyarət edin, qiyabi formada xanım Fatimə Zəhranı ziyarət edin. Əhl-i Beytlə bitsin. Həqiqi həcc məqsəd həcc vasitədir. Gərək həqiqi Kəbəni gedib ziyarət edəsən, həqiqi. Kimdir bu gün o müqəddəs höccət? Şeyx Tusi Əl-Qeybə hədis 228-də qeyd edir. Əli ibn İbrahim bin Məhziyar 20 dəfə İmam Zaman Əcəlallah Ta'ala Fərəcəhu Şərfi ziyarət eləmək məqsədi ilə Əhvazdan Məkkəyə gedib. 20 dəfə İmam Zamanı ziyarət eləmək məqsədi ilə həcc mövsümündə. Lakin heç birində müşərrəf olmayıb. Nəhayət 21-ci dəfə, o da çox çətinliklərlə yola rəvan olur və həqiqi Kəbənin hüzurunda müşərrəf olur və ağanı görür, ağanı ziyarət eləyir, həmin ildən sonra bir də həccə getmir. Həmin ildən sonra bir də həccə getmir. Ey gözəl insanlar, əslində biz uzaq düşmüşük bu mətləblərdən. Baxın da imamların həyatına. Şiyələr necə ziyarət eləyiblər? Məsələn, İmam Səccad Əleyhissalamın vaxtında həccə gedən neyniyib? Gedib həccı ziyarət eləyib, oradan keçib İmam Səccadın yanına. İmam Sadiqin vaxtında olan Şiyyə, İmam Hüseyin Kazımın vaxtında olan Şiyyə, hansı ki onlar Mədinədə və ya Məkkədə olublar. Həccilərini kimdən tamamlayıblar? Allahın höccəti ilə. Yəni bu vasitədir, bu daş vasitədir. Mən İbrahimin yanına gəlməliyəm. Ki bugünün İbrahimi o dövrdə məsələn İmam Sadiq əleyhissalam idi və ya İmam Zaman bugün həmən şəxsdir. Aşiqlər üçün ən dəqiq nöqtə Ərəfə günü, əsr vaxtı ki o yer Ərəfat, mərifət meydanıdır. Həmin vaxt 100% Fatimə salamullah əleyhanın Yusifi orada olur. 100% daha. Hər il həcc Ərəfatdə oradadır. Həmçinin Şeyx Tusi başqa xoşbəxtləri də qeyd edib ki, həcc mövsümündə o həzrətin hüzuruna müşərrəf olublar. Şeyx Tusi hədis 199-da qeyd edir. İmam Həsən Əsgəri ilə salamdan sual olundu. Əgər sizin başınıza bir hadisə gəlsə, övladınızı harda axtaraq? İmam Həsən Əsgəri ilə salatı və salam buyurdu ki, Mədinədə. Əzizlər, bu Mədinə çox yaxşı bilirsiniz haradır. Bu Mədinədə qəbri gizli bir müqəddəsə var ki, onun ziyarətinə gedir, müşərrəf olur, yanına gedir. Onun qəbri ətrafında olur ki, heç kimə məlum olmayan yerdə olur. Yenə mərhum Tusi Əl-Qeybə 121-ci hədisdə İmam Baqir əleyhissalamdan nəql edir. Bu işin sahibinin kənara çəkilməsi, yəni qeybə çəkilməsi qaçılmazdır. Kənara çəkildikdə qüvvə toplaması gərəkdir. Yanında tənhalığını aparmaq üçün 30 nəfər var. Taybə nə gözəl yerdir. Taybə Mədinədəki məntəqənin adıdır. Bu hədisdə bir neçə nöqtə var. Onu deyim, keçirəm mən bir başqa şeyə. Bir, imamın bir qism iqamətgahı Mədinədədir bu hədisə görə. İqamətgahı olduğu yer, qaldığı yer, yaşadığı yer, bir qism iqamətgahı oradır. İki, bu dövrdə bir neçə nəfərlər var ki, həzrətin yanındadır. Üç, bu nəfərlərin sayı neçədir? 30. Bunu danışmışdıq da biz axırıncı desən məclisdə. Dörd, bu şəxslərdən biri dünyasını dəyişsə, digər biri onun yerinə gəlir. Bunu Əllamə Məclisi deyib. Ki, onlardan biri dünyasını dəyişsə, hər əsrdə 30 nəfəri var İmam Zaman Ağanın yanında. Necə ki, İmam Sadiq Əleyhissalam buyurur ki, Qeybət-i Kubra dövründə ən yaxın dostları onun yanındadır. 29 nəfər dəyişəndir, bir nəfər isə dəyişmir. Həmişə o, sağdır. Kimdir o? Həzrəti Xızır, əlhəmdülillah. Bəzi günlər var, həmin günlərdə həzrətin yeri dəqiq məlumdur. Aşura gecəsi, Rəcəb ayının birinci gecəsi, Rəcəb ayının 15-ci gecəsi, Şaban ayının 15-ci gecəsi, Qədir gecəsi, Fitr bayramının gecəsi, Qurban bayramının gecəsi, Cümə gecəsi, Ərəfə günü və Ərbəin günü Həzrəti İmam Zaman ağamız İmam Hüseyn əleyhissalamın yanında olur, qəbrinin kənarında olur.
Ayetullah Milani deyir ki, cümə gedəsi başın qoyur İmam Hüseynin dizinin üstünə, deyir mənim şiyələrim məni istəmir. Səndən hər şey istəyirlər, bir də məni, bir dənə məni istəmirlər. Gəlirlər hər şey istəyirlər səndən, amma bir dənə məni səndən istəmirlər, mənim zuhurumu istəmirlər. Hər arzularını dilə gətirirlər sənin yanında, məni heç dilə gətirmirlər ki, mənim zuhurumu istəsinlər. Məsumların mövlud və şəhadət günlərində imamımız onların qəbrinin yanında olur. Onların qəbrinin yanında olur. Mən bir dəfə qismət olmuşdu, İmam Hadi əleyhissalatu və salamın şəhadətində Samirradaydım. O qədər sevinirdim ki, ağanın heç vaxt olmayıb, yəni sırf matəm günündə hansısa bir hərəmdə olum. Matəmə düşüm də bu qismət olmayıb. Və ağanın şəhadət günündə Samirradaydım. Və bir sevinç hissi də gəldi mən orada ki, o ərəblər, İraqlılar, necə ki hədisdə var, İraqlılar bizi çox istəyir, İmam Sadiq əleyhissalamın nəcidir. O İraqlılar necə oranı boş qoymamışdılar, necə millət var idi orada İmam Hadi əleyhissalamın şəhadət günündə. Bir sıra müqəddəs məkanlar var möminlər, Həzrət orada olur. Mərhum Mirza Muhammed Təqi Musəvi İsfahani Mükyalul Məkarim əsərində qeyd eləyir, harda olur ən. İmam tez-tez getdiyi yerlər haradır? Səhlə məscidi. Bilirsiniz, salada küfədə qərar tutub. Harada o mənada demirəm, hansı şəhərdə də onu demirəm. Yəni, haradı, yəni nə? Ora haradı. Orada nə olacaq? O yerdir ki, Həzrəti Bəqiyyətullah Əzəmin prezident aparatı, belə deyək, idarəçilik aparatı orada qərar tutacaq, o məsciddə. Küllü dünya oradan idarə olunacaq. Bütün dünya oradan idarə olunacaq, həmən o səhlə məscidində. Dəfələrlə Allah hamımıza qismət eləsin. Mən də sizin üçünüzdə. Həmçinin Kufə məscidi. İmam Zaman Əcəlallah Fərəcəhü Şərif ora tez-tez təşərrüf edir. Müqəddəs Sərdab, nə aləm halı var, nə aləm halı var, nə xüsusiyyəti var, vay, vay. O Sərdab, o yerdən ki, qeybin qapısını açıb keçib gedib. O müqəddəs Sərdab ki, ora təşərrüf edir. Nəcm-i Saqib kitabda müəllif mühəddis Mirzə Hüseyn Təbərsi Nuri qeyd edir orada ki, mən adı yadımda deyil şəxsin qeyd edib kitabına ki, orada deyir, mən onun naləsini eşitmişəm orada. Deyəsən, Seyyid ibn Tavustan nəql edir. Mən deyir, Sərdabda İmam Zaman Əcəlallah Fərəcəhü Şərifin naləsini eşitmişəm. Naləsini, nalə çəkib orada, onu eşitmişəm. Və elə orada qeyd olunub ki, məni bibim Zeynəbə and verin. Və orada deyib, Sərdabda deyib ki, hər kəs İmam Hüseyn əleyhissalama ağlayandan sonra mənim üçün dua eləsə, əccil fərəcəhum desə, mən də mütləq onun üçün dua eləyirəm. Orada deyib, o Sərdabda deyib. O müqəddəs Sərdab, vay, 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 vay. Düşdü yenə yadım. Mütləq Allah qismət eləsin, gedəsən, günlərlə qalasan orada, ziyarət edib qaçmayasan. Biri də cəmkərandı ki, ağanın öz göstərişi ilə tikilmiş məhciddir. Bu ünvanlar Həzrətin tez-tez təşərrüf elədiyi yerlərdir. Yəni, aşiqlər bu məkanları onun izni görmək üçün ziyarət edir. Onun izni, hansı ki, bu fikirlə orada gəzirlər ki, mən attım attığım yerdə, mənim ağam da burada attım atır. Mən gəzdiyim bu məkanda mənim ağam da gəzir. Bu niyyətlə orada gəzərlər, dövr eləyərlər. Ən vacib bizə lazım olan şey, ay gözəl möminlər, ağanın ürəyin ələ almaqdır. Ağamızın ürəyin ələ almaq bir övlad kimi. Bir övlad kimi. Mən dostlarla, qardaşlarla bu barədə mövzu açılanda deyirəm, imam sənə deyir ki, imam sənin atondur. Sən bu buradan girib buradan çıxan sözdür görəsən. Bu sadə sözdür. İmam deyir ki, imam. İmamın sözünün ağırlığı nə qədədir mənim üçün? Mən bunu dərk eləmək üçün bu sualları verirəm. Bilirsiniz necədir? Bax, bilmək başqa şeydir, başa düşmək başqa şeydir. İmamın sözünün ağırlığı nədir? Və filankəsin sözünün, filankəs söz dedi. Bir axsaqqalın biri, nə bilim, hörmətli oğlanın biri söz dedi. Onun sözü, nə bilim, hər şeydən bahadır falandır. Onun sözü belədir. İmamın sözü nə qədər ağırdır?
İmamın sözünün ağırlığı nə qədədir? İmam deyir ki, imam deyir. İmam deyir ki, imam sənin atondur. İmam Rıza aleyhisselam deyir ki, imam şəfqətli atadır. Bir dənə övlad kimi. Necə övlad atasının ürəyini əl almağa çalışır? İndi kimisi utanır, birbaşa deyə bilmir, amma hərəkəti ilə elə işlər görür. Gözünə girmək istəyir. Düzdür, övlad, övladın işi atanın gözünə girməkdir. Buna görə elə işlər görür ki, atası onun başqa xətalarından keçsin. Kimisi dillə, dili atası ilə münasibət elədir ki, deyə bilir, danışa bilir. Kimisi utanır, hərəkətləri ilə elə şeylər eləyir ki, atam mənim filan filan hərəkətlərimdən keçsin, eybimdən keçsin, xətamı bağışlasın mənə. Hansı ki, Həzrəti Yaqubun oğlanları öz günahlarını başa düşdülər. Atalarından onları bağışlamağını dilədilər. Ya əba, ya əbana idi deyəsən. İstəğfir lənə zunubənə. Bizim bağışlanmağımız üçün Allahdan bağışlanma dilə. Yusuf surəsindədir. İnna kunna xatiin. Biz xəta elədik, xəta elədik. İnanın, inanın, inanın. Bizim Məhdi atamızın şəfqəti, Yaqubun oğlanlarının olan şəfqətindən şiddətlidir. Çox, çox şiddətlidir. Çünki bəzi sirlər var axı burada. Sənin ürəyin onun nurundan yaranıb, söhbət budur. Onun yarandığı şeyin qalığından yaranıb. Biz də gərək qüsur və təqsirlərimizi öz ağamıza etiraf edək. İmam Zaman ağanın bir adı nədir? Əziz. Bir adı Əzizdir. Ya Əyyuhəl Əziz, Əl-Qosu Əl-Əman, Ya Sahibəz-Zaman. Bir adı Əzizdir. Yusuf surəsinin 88-ci ayəsində müteal Allah buyurur. Yusufun qardaşları dedi, ey Əziz, biz və ailəmiz fəlakətə uğramışıq. Bir az mal gətirmişik. Bizə bunların əvəzində ölçünü tam elə və bizə sədəqə ver. Şübhəsiz ki, Allah sədəqə verənlərin mükafatlandırar. Bu sözü dedilər Həzrəti Yusufə, Əziz adı ilə. İndi biz deyirik, ey Fatimənin Əzizi, ya Əyyuhəl Əziz, ya Əzizə Zəhra, bizə və ailəmizə qarşı dərd üz verib. Bu dərd səndən uzaqlıq və günah dərdidir. Əlimiz boş və üzü qara yox sənin qabağında, amma gəlmişik yenə. Heç bir sərmayəmiz də yoxdur. Öz lütfünlə bizim xurcunumuzu doldur və mübarək nəzərvi bizə sədəqə elə. Allah sədəqə verənləri mükafatlandırır. Biz də bu sözləri deyirik. Necə ki, mərhum deyil Allah, salamat eləsin. Dəyərli şəxsiyyət. Necə ki, deyir, mən, gör, mərifət hardadır? Həqiqətən, həqiqətən. Şəxsiyyətlərdən danışmaq heç vaxt xoşlamamışam. Heç icazə də yoxdur heç bizə belə şeylər. Bizim şəxsiyyət pərəsliyimiz yalnız məsum üçündür. Amma bəzi şəxslər var, doğrudan da məsum üçün kişi kimi yaşayıblar. Məsumun yolunda yaşayıblar. Şeyx Vəhid Xorasani çıxışları məlumdur, danışıqları məlumdur. Əsərlərin oxuyuruq, çıxışlarına qulaq asırıq. Adamın bir dəfə evi yanıb, arvad uşaqları evin içində kül olublar. Şeyx Vəhid Xorasani. Kül olublar. Ölüblər hamısı. Heç bir dəfə, bir damcı da olsun, sezməzsən bunun danışığından, çıxışından, sözündən o qəmi. Sezə bilməzsən. İmam Hüseyn müsibətin dərk eləyən şəxs üçün o fəlakət yüngül bir şeydir. İmam Hüseyn müsibətini dərk eləyir, ha. Deyir, mənim övlad uşağımın başına gələn müsibət nə olsun ki? Təsəvvür edin, danışır və deyir ki, mən bir dəfə özümə it dedim, Əhl-i Beytin qapısının iti dedim. Eşitmişsiniz də bəzilərimiz. Amma sonra tövbə elədim. İt nədir mən dedim özümə. İtdə vəfa olur, itdə nə bilim, qoruma olar, sahibini çox istəmək olar. Bir dən orada söz işlədim. O söz daha ağır sözdür. Deyir ki, itin qabağına sahibi nə qoysa, ondan da razılaşar. Deməz azdır ya çoxdur.
quyruğun buluyar, çox sağ olun bildirir. İkinci budur, iti bir dəm sahibi vursa, lap bərk-bərk vursa, bir dəfə ağzını açıb üstünə hürməz. Ki, niyə vurursan, deməz. İmam Zaman əleyhissalam bir dəfə vurmayıb bizi. Heç eləməyəcəkdi. Bir dəfə də. Din ona görə dedim, mən it hara, nə it, mən it deyərəm özümə. Amma deyir, bu sözü deyə bilərəm. Deyə bilərəm, mən sənin qapının dilənçisiyəm. Allah da Quranda deyib ki, dilənçini boş yola salma. Və əmməsailə fələ tənhər. Dilənçini qapından əlboş yola salma. Dilənçi deyə bilirəm özümə. Sənin qapında dilənirəm. Qovsun, üzümü döndərəcəyim yer yenə də sənin qapındır. Başqa yer yoxdur. Allah bizə qismət eləsin. İntizar xüsusiyyətlərini özümüzdə aşılamış olaq. İnşallah taala. İlahi, imam zamanımızı səlamət elə. Nazənin qəlbini şad elə. Qulluğuna çatmaq saadətin bizə qismət elə. İlahi, ona xatir acətlərimizi rəva elə. Ona xatir müşküllərimizi həll elə. Ona xatir ölənlərimizə qəriqə rəhmət elə. İlahi, ona xatir dünya və ahirət bizi özündən, Qur'anından, əhl-i beytündən ayrı salma. İlahi, ona xatir əskəri xidmətində olan qardaşlarımızı səhih salamat öz atalarına, ailələrinə, istədiklərinə qeytərginən. İlahi, onun öz canına xatir, onun zuhurun təcil elə. Onu gözləmək saadətin bizə qismət elə. Onun qulluğuna çatmaq saadətin bizə nəsib elə. Bismillahirrahmanirrahim. Allahumma kunni veliyyikəl Hüccət ibnil Hasan. Salavatuk aleyhi və alə abaih. في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك طوعا وتمتئه فيها طويلا.